Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəridə 92-91-170 marşrutlarından 150, maksimum 200 metr məsafədə gözəl, səliqəli bir həyətimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara ev qismət eləsin. Amin Allah. Bax, burada gördüyünüz kimi giriş hissəsidir. Hasarlar mozaiklə gözəl düzəldilib. Ev şəxsi inşa olunmuş, əvvəl bir ev olub, təzədən yenidən təmir olunub, satışa çıxarılıb. Burada gördüyünüz kimi bağı, bağçası, yüngül varı, yaşlılığı olan bir həyətiyyənin sahəsidir. Həyətində ev sahibi belə də gözəl bir branda yaradıb oturmaq üçün evin yan tərəflərinə, arxasına keçmək mümkündür. Kürsüsü əvvəl olub, hörmətli izləyicilər, 5 dəqiqə sadəcə yol qalxıb deyə əvvəllər, sonra da kürsüdür, amma yenə də kürsü qaydasında evin də bağı yan tərəflərinə də keçmək mümkündür. Gördünüz mü? Burada da yayda oturmaq üçün, bax, belə bir branda yaradıb, üstünü də belə bağlayıb, gün vurmasın. Buradan da birbaşa, bax, belə mətbəxtdən bir qapı qoyub, indi içərdən çəkilə sizə təqdimatda göstərəcəm. Həyətinə də rahat maşın daxil ola bilər, darvazanın üstü bağlanıb, hər şey öz qaydasında. Pəncərələri şəbəkəli pəncərələrlə qoyulub, ətraflı məlumatdan həyətiyyənin sayəsində verdim, indi keçən evin içində tanış olaq. Gördünüz ki, bura giriş hissəsidir. Açıq abolardan istifadə olunub, ev tam təmiri hazır vəziyyətdədir. Nəmişlik olmayan ərazidə yerləşir. Girən kimi burada sağ tərəfdə qonaq otağıdır. Qonaq otağı gördünüz ki, hörmətli izləyicilər, haradasa təxmini bir 4-20-nin 5 metriyə 20-22 kvadrat qonaq otağıdır. Ağ qapılardan istifadə olunub, burada bir geniş yataq otağıdır. Gördünüz ki, yataq otağı da geniş, eyni haradasa 3-80 uzunluğu 5-56 metriyə yaxın olar. Təxmini ölçü deyirəm, amma genişdir. Demək, burada da bir uşaq otağı deyək. Burada yəni, genişdir göz qabağında, gördünüz kimi də haradasa burada 14-15 kvadrat yataq otağıdır. Ətraflı səkirəm, sadə yuxarı tavanları sadə təmir olunub. Burada sanuzel hissəsidir, hörmətli izlədilər. Gördünüz kimi də bura ağ kabel metallardan istifadə olunub. Aksesuarlarda nəzərdə satdırım, qiyməti danışıqdan açıldı. Qiymət hal-hazırda belə vəziyyətdə qoyulub. Amma ev sahibi defensiyonlarda qoysunca orada qiymət fərqləri dəyişir. Burada mətbəx hissəsidir. Gördünüz ki, mətbəx hissəsi də bax buradan daxil oluruq bura. Belə qəşəl zövbə yığılıb. 14 kvadratda da bura olur. Buradan da bəyəqləri qeyd eləmişdim rahat. Virandaya çıxmaq üçün sözdə oturmuşum qapı qoyub, bunun da havasını belə dəyişmək üçün, mətbəxin dəyişmək üçün belə bir qapılar qoyulub. Gördüyünüz kimi ki, ətraflı məlumatda sizə təqdimatda göstərdim. Hörmətli izləyicilər, kimlərsə də evin satmaq istəyirsə 055-389-38-08 nömrəsinə əlaqə saxlayın, evlərin satılmağına köməkliyi göstərə bilərik. Hörmətli izləyicilər, nəzərdə çatdırıram. YouTube kanalında da bina evlərimiz, həyət evlərimiz, ses salamlaşdan başlamaq adı ilə orada həm də TikTokda da izləyə bilərsiniz. Demək, bu evin də qiyməti 87 min manatdır. Real hazırsa endirim olmağını birbaşa sahibindən görüşəcəksiniz, son sözü də ev sahibi deyəcək, hörmətli izləyicilər. Sona qədər izlədiyi üçün də təşəkkür edirik. Kanallarımıza, TikTok səhifələrimizə abunə olmağı, takip eləməyi unutmayın, hörmətli izləyicilər. Yenidən, yeni evlərlə sizin qarşınızda olacaq. Sona qədər izlədiyiniz üçün də təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah ev olmayanlara ev qismət eləsin. Bu evi kim alsa da, kim satsa da Allah xeyrin versin. Amin.